yeniyetməli çağı, məktəb dönemi elə bir dönemdir ki, bu dönem psixoloji olarak bunların çok hassas olduğu bir məqamdır. Ve etrafta baş veren her bir hadiseler bunlara ciddi şekilde təsir edir. Ailede baş veren davalar, qalmaqallar, söz-söhbətler, izlediği filmler, bunlar hamısı o yeniyetmənin düşüncesine təsir edir. Bəzən ola bilir ki, yəni ailə normal olsun, ancaq bu kimdən oturub durur, bütün günü sosiallarda bu hansı videoları izləyir. Odur məsələ. Bunlar, yəni adiləşdirən ola bilsin ki, ailə deyil, adiləşdirən ola bilsin ki, sosiallardır, videolardır, çarxlardır, dostlarıdır, qohumlarıdır. Bunlar o mövzunu bunun üçün adiləşdirirlər. Yaxşı, Rövşən bəy, deyək ki, övladımızda həmin o nüanslar özünü göstərməyə başlayıb, valideyn də işləyir, müəyyən zaman ayırır. Amma uşağında necə sezə bilər ki, necə görə bilər ki, artıq, məsələn, siz impulsları desəz, ekran qarşısında olanlar özünə bir nümunə götürə bilər ki, övladında bu impulsları gördüsə, demək ki, qırmızı siqnal var orada. Öncə baxmaq lazımdır ki, uşaq nə ilə maraqlanır? Önemli olan məsələ budur ki, biz bildiyimizi icra eləmirik. Baxın, bizim cəmiyyət bu zorakılığın qarşısını almaq üçün kifayət qədər bilgiyə, yəni elementar, bəsit bilgiyə sahibdir. Sadəcə olaraq o qeyd elədiyimiz kimi valideyn buna diqqət eləmir. Yaxşı, nəyə diqqət eləmək lazımdır? Birinci, hansı kontentlərə uşağı baxır? Əgər uşağı aqressiyanı təbliğ edən kontentlərə baxırsa, əmin olsun ki, bu hansı bir formada bunu göstərəcək. Bu birinci bir məsələ. Əminəm ki, heç ona baxmır. Əminəm ki, baxmırlar valideynlər, nəzarət etmirlər. Valideynlər baxmır. Əlbəttə ki, baxmırlar. Valideyn baxmadığına görə. Hadisə baş verəndən sonra fərqinə varırlar ki, oyanır ki, bu 19 dəqiqədə aqressiya baş verdi və axı mən bunu bu cür böyütməmişdim. Bunun kökü ola bilsin ki, səndən əlaqəli deyil. Ancaq övladın kimlə dostluq eləyir, hansı mövzularla ünsiyyətdədir, biz ona nəzarət eləmirik. Bəzən yıxırıq ancaq məktəbin üzərinə. Yəni, məktəb üç bucağın bir tərəfidir. Ancaq digər tərəfində valideyn mütləq olaraq yəni günahkardır. Mən sizinlə tam razıyam. Ümumiyyətlə, əgər uşaqlarımıza sərbəstlik veririksə, nəzarəti üzərlərindən götürməməliyik. Mütəmadi olaraq uşaqlar özləri xəbərləri olmadan, əgər valideynsənsə, çünki məndə də övladım indi elə bir yaşdadır ki, yatandan sonra, arxayın olandan sonra bir nəzarət edirik. Müzakirə aparırıq ki, bu bunu yazıb, nə üçün yazıb, hansı oyunları oynayır, oynadığı oyunlar sərbəstlik verirəmsə, nəzarətini də götürürəm üzərimdə. Və yaxud sərbəst hesab edir. Kənardan mən vaxtımı ayırmalıyam, işdən icazə almalıyam və gedib onu kənardan izləməliyəm ki, o özü dərsdən çıxır, necə gəlir evə. Bunu mən kənardan görürəm ki. Yəni uşağın maraq dairəsi nədirsə, sən bir valideyn olaraq ondan maraqlanmalısan. Bütün övladlar dünyaya tamaşa belə ailənə belə standart maraqlanma bir forması var. Mən çox olub ki, məktəblərdə bu sorğunu keçirmişəm. Övladlarınızla maraqlanırsınız, deyirlər, bəli, maraqlanırıq. Deyirəm, yaxşı, maraqlanma deyəndə siz nəyi nəzərdə tutursunuz? Bax, önəmli olan budur. Maraqlanma onlar üçün budur. Gəlirlər, necəsən? Necə aldın? Hə, dərslər necə gedir? Yaxşı. Yəni, bu standart şablon verilmiş sualdır. Uşağın cavabı da artıq avtomatikdir. Bir önəmli burada məqam da budur ki, bir təhsil tərəfindən də mən istəyirəm mövzuya toxunum. Bəzən məktəbdə uşaq həqiqətən darıxır. Bu çox önəmli bir mövzudur. Yəni, təhsil prosesinə uşaq qoşulmuyor. Adaptasiya ola bilmir. Adaptasiya olmuyor. Ondan başqa, təhsil bunun üçün maraqlıdır. Bir uşaq üçün təhsil maraqlı deyilsə, bu bekarçılıqdan bunun beynini hansı bir fikirlər doldurur, bir mövzular gələcək. Ona görə burada təhsil sektorunda da çalışmaq lazımdır ki, uşaqlar təhsil sistemini hansı bir formada bu onların maraq dairəsinə girsin və təhsil prosesinə bunlar qarışsınlar. Yəni, bu ailə bir tərəfdən, deyirəm də, üç bucağın üç bucağına diqqət eləmək lazımdır. Biri ailədir, biri məktəbdir, biri də cəmiyyətdir. Və bu mövzu bir tərəfli deyil. Yəni, yalnız ailəni ittiham eləyir və yaxud da yalnız məktəbi, yalnız cəmiyyəti bu alınmayacaq. Bütün şaxələrdə hərəkətə keçmək lazımdır.